iyunun 2-sində keçmiş iş adamı Elşad Məmmədov repressorların azadlıq və təhlükəsizlik institutunda mülkiyyət hüququnun pozulmasına dair növbəti mətbuat konfransı keçirib. Belə ki, Elşad Məmmədov 2012-ci ildə Bakıda zabitlər bağının içində tikilən və Avesta şirkətlər qrupunun prezidenti İbrahim İbrahimliyə məxsus hündür mərtəbəli binadan 2 mənzil alıb. Elşad Məmmədov bu mənzillərə 400 min manata yaxın maliyyə vəsaiti ödəyib. Sonra şirkətin bəzi əməkdaşları Elşad Məmmədovdan xəbərsiz mənzillərdən birini satıblar. Mülkiyyət hüququnu bərpa etmək üçün Elşad Məmmədovun apardığı mübarizə İbrahim İbrahimlinin xoşuna getməyib. Məhkəmə vəsadəti ilə ikinci mənzili də əlindən alıb. Bundan sonra Elşad Məmmədov məsələni məhkəmə səviyyəsinə qaldırıb. Amma məhkəmələrdə İbrahim İbrahimlini haqlı sayıblar. Elşad Məmmədov mübarizəni dayandırmayıb. Baş prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə müraciət ünvanlayıb. Müraciət araşdırılıb və sənədlər Ali Məhkəmənin plenumuna göndərilib. 2 ay öncə Ali Məhkəmənin plenumu məsələyə baxıb. Plenumun qərarı Elşad Məmmədovu razı salmayıb. Elşad Məmmədova müraciətə əvvəlki baxışda baxılmadığı üçün yenə də baxılmamış saxlanması haqda qərar göndərilib. Elşad Məmmədova görə İbrahim İbrahimli Ali Məhkəmə sədrinə belə təsir göstərərək qərarı dəyişdirib. Hacı İbrahimli, bununla mübarizə bitmir. Mən sona qədər səninlə varam və haqqımı alacağam, deyə Elşad Məmmədov iş adamına mətbuat vasitəsilə mesaj ünvanlayıb. Hacı İbrahim milyarderdir, nehrəmlidir, qardaşı nazirdir, 1 milyonluq maşında gəzir, 7 milyona yax da sürür. Deməli, belə çıxır ki, kimin pulu, varı, dövləti, kim nehrəmləndirsə, qanun olaraq aidiyyatı yoxdur. Nəyə görə bugünə kimi bir nəfər mənimlə maraqlanmıyor? Və bu da mənim qərzim ki, şirkətə nəqd şəkildə pul ödəmişəm. Hacı İbrahim, adam kişi olar, sən bunu necə dana bilərsən? Ramiz Mehdiyev dünənləri deyir ki, Azərbaycanda korrupsiya nümunəvi bir hala gəlibdir, bu başqalarına da nümunə örnək ola bilər. Ramiz müəllim, şəxsən sizin özünüzə mən bəlkə bir 20 dənə məktub yazmışam. Deputatlarımıza məktublar yazmışam, prezidentimizə yazmışam, Mehriban xanıma yazmışam, Mehriban xanımın qəbulunda olmuşam. Prezident aparatında 3 dəfə qəbul olmuşam. Neynəməliyik? Biz acından ölməliyik. Mən müsəlmanam, namaz qılan adamam, Allahdan qorxan adamam. Sabahsı günün mənim maşınımdan silah çıxsa, ya cibimdən narkotik çıxsa, bir avasitə bunu Hacı İbrahim sən elətdirirsən. Çünki bugünə kimi araşdırılma aparsın, mən heç bir polis bölməsində belə olmamışam. Heç kimə bir şillə də vurmamışam. Bakıda İbrahim İbrahimlinin adamları tərəfindən təzyiqlərə məruz qaldığını deyən Elşad Məmmədov Qazaxa köçdüyünü deyib. Lakin burada da təzyiqlərə məruz qaldığını deyib. Elşad Məmmədov hazırda məsələni Avropa Məhkəməsinə çıxarmağa hazırlaşdığını deyir və hüquqlarını vəkil İntiqam Əliyevin qoruduğunu bildirib.